Real ailəsindən yox, İlqar Məmmədovun partiyasından gedirəm. Mən özümü bu partiyada görmürəm, bu strukturda görmürəm və bu strukturda görmək hakimiyyətin avtoritar oyunlarında iştirak etməyə bərabərdir. Mən hesab edirəm ki, adamın partiyası yox, partiyanın adamı olmaq lazımdır. Avqust ayından həbsdən çıxandan sonra bizim yaratdığımız bütün strukturlar İlqar Məmmədovun nəzarəti altına keçdi, tam onun ixtiyarına verildi. Mən artıq yerli strukturlarla görüşlər keçirtmirdim, mən artıq yerli strukturlarla hər hansı bir demək olar ki, əlaqələrim yox idi və bütün idarəetmə tamamən İlqar Məmmədovun üzərində idi. Və bugün deyəndə ki, yerli strukturlar zəifdirlər, düzgün formalaşmayıblar, mən isə bilirəm ki, bu yanlışdır. Bu doğru deyil, çünki İlqar Məmmədov bir il ərzində onları gücləndirmək, onları daha da güclü forma gətirmək imkanı var idi. Daha əvvəl də qeyd etdiyim kimi, Respublikaçı Alternativ Partiyasının nizamnaməsində dairə təşkilatlarının yaradılması məsələsi var. Ondan istifadə etmək mümkündür, mümkün idi. Yəni, İlqar Məmmədov deyəndə ki, biz dairə təşkilatları yaratmalıyıq, onlar güclənməlidir və s. və laxıraq, bu İndiki nizamnamədə var. Onu sadəcə istifadə etmək və düzgün idarə etmək lazım idi. Real hər zaman övündüyü kollektiv qərar vermə mexanizmi ciddi şəkildə zədələndi. Ciddi şəkildə zədələndi. Və hətta deyərdim ki, bundan əlavə olaraq partiya məclisinin səlahiyyətlərini əlindən alma cəhdləri başladı. İlqar Məmmədovun təklif etdiyi strukturda yerli təşkilatlar olmayacaq. Bu, o deməkdir ki, İlqar Məmmədov bu təklifi verməklə Respublikaçı Alternativ Partiyasının, yəni bizlərin qurduğumuz təşkilatı tamamilə məhv edəcək, yerli təşkilatları sıradan çıxartacaq. Amma bunlardan da daha önəmli məqam, bir az əvvəl qeyd etdiyim məhz məclisin olmaması, yəni idarə heyətini bir məsuliyyətə cəlb edəcək, ondan hesabat tələb edəcək hansısa bir qurumun olmaması. Siz təsəvvür edin, Azərbaycan cəmiyyətində fəaliyyət göstərən siyasi partiyalar, hansıların ki, böyük əksəriyyəti 90-cı illərdən çıxır, hətta onların strukturunda belə bir biyavuşi vəziyyət yoxdur. Qeyd edir ki, deməli, sədir qurultaydan yox, idarə heyətindən seçilməlidir. Və bunu da onunla əsaslandırır ki, bu daha demokratikdir. Çünki o sədr legitimliyini qurultaydan alacaqsa, o idarə heyətinin üzvlərindən daha legitim olacaq. Amma İlqar Məmmədovun bu dedikləri də absurddur. Çünki dünya tarixi var. Ən azı politbüro var. Fərq eləmir. Fərq eləmir sən hardan seçilmirsən. Sən qurultaydan seçilmirsən, yoxsa idarə heyətindən seçilmirsən. Sən indi bu dəqiqə real partiyasında kollektiv qərar vermə mexanizmi pozulubsa, bu strukturlarla, bu demokratik qaydalarla, bu nizamnamə ilə, yəni bu demokratik nizamnamə ilə pozulubsa, indi siz düşünün, qeyri-demokratik bir nizamnamə ilə, qeyri-demokratik, avtoritar bir strukturda bu qaydalar pozulmasın. Təbii ki, pozulacaq. Bu, açıq-aydın demək, avtoritarizmə aparan bir yoldur. Bu, açıq, aydın, tək başınalıq deməkdir. Nə hesabatlıq olacaq, nə məsuliyyət olacaq, nə yerli təşkilatlar olacaq, nə üzvlərlə kommunikasiya olacaq, heç nə olmayacaq. Sadəcə bir sədr olacaq, o da ki, zaman-zaman fetvalar verəcək, statuslar yazacaq və bütün üzvlərlə oturub gözləyəcək ki, bizim sədrimiz nə deyir və onun dediyi də hərəkət edəcəklər. Yəni, sədr deyəcək, mitingə gedin, onlar mitingə gedəcəklər. Yaxud idarə heyəti deyəcək ki, mitingə getmir, onlar da deyəcəklər, yaxşı, getmir baş üstə. Yəni, onun təklif etdiyi struktur budur. Bunun mahiyyəti budur. Gözəl sözlərin arxasında gizlənmək olar. Zatən tarix də bu cür yazılıb. Tarix də bu cür yazılıb. Hitler də gözəl sözlərin arxasında gizlənərək totalitar rejim yaratdı. Kommunistlər də gözəl sözlərin arxasında gizlənərək totalitar və avtoritar rejimlər yaradıldı. Əsas məsələ mahiyyətdir. Bax, onun təklif etdiyi məsələlərin mahiyyəti odur ki, müəyyən bir dövrdən sonra real partiyası bir təşkilat olaraq, bir partiya olaraq artıq sıradan çıxarılacaq. Mən bu prosesin axırında bunu gördüm. Necə ki, indi tənqid edirəm,
eyni şəkildə məclisin iclasında da tənqid etdim, bunun əleyhinə çıxış etdim, amma buna baxmayaraq mən hər kəsən dönə-dönə xahiş etdim ki, növbədən kənar qurultaya gedir. Niyə? Çünki həmin məclisdən 2 dənə real partiyası çıxacaqdır. Mən hesab edəm ki, düzgün addım atmışam və mənim əsas məqsədim də ondan ibarət idi ki, real 2 yerə parçalanmasın, 2 dənə real partiyası çıxmasın. Bu, çox pis ənənədir. Bu, 90-lardan qalan ənənədir. Çox görmüşük, AXÇP-lər, QXÇP-lər, BXÇP-lər və s. Mən bir siyasətçi kimi bu prosesdə iştirak etmək istəmirəm. Mən QXÇP, BXÇP və s. olmaq istəmirəm. Mən istəyirəm ki, bir real partiyası olsun, nə qədər yanlış olsa da, kim olsa da onun sədri kimsə, o da olsun. Mənim üçün fərq etməz. Hal-hazırda, indiki şəraitdə artıq bunun heç bir mənası da qalmıyor. Açığını sizə deyim. Mən bu prosesin qarşısını aldım. Real ailəsindən yox, İlqar Məmmədovun partiyasından gedirəm. Mən özümü bu partiyada görmürəm, bu strukturda görmürəm və bu strukturda görmək hakimiyyətin avtoritar oyunlarında iştirak etməyə bərabərdir. Mən hesab edirəm ki, adamın partiyası yox, partiyanın adamı olmaq lazımdır. Əgər kimlərsə bunu bacarmadısa, çox ümid edirəm ki, bunu bacaran siyasətçilər Azərbaycanda var və olacaqdır.